tariflər, gəlin sizə söyləyim. Kəsilib üstümdən yar nişanası. Dost uzaq olmaqla könül yad olmaz. Ölüncə qəlbimdə var nişanası. Nütvədən pak olan özü pak olar. Mümindən törüyən xoş idrak olar. Əndəlif qan ağlar, gözü yaş olar. Görsə gül üstündə xar nişanası. Ələskərəm qərq olmuşam bu qəmə. Hədiyan sözlər dağ çəkibdir sinəmə. Nahkəs müxənnətdən mətləf diləmə. Yoxdur namus qeyrət, ar nişanası. Dinlədikcə sazın səsin keçmişimə boylanıram. Xatırladır bu səs mənə ustadların söz nəğməsin. O ustadların ki, onlardan biri də Aşıq Ələsgər idi. Necə deyərlər, aşıqlar aşığı Dədə Ələsgər. Sazın Ələsgər dünyası, sözün Ələsgər zirvəsi iki əsirdir ki, həmişə yaşardır. Ələsgər sazını dünyalaşdıran onun sözü, Ələsgər sözünü zirvələşdirən onun sazı olubdur. Saz söz ustadlarımızın bizə qoyub getdiyi söz irsi isə xalqımızın ruhuna hopub qanına işləyibdir. O söz ki, bütün dövrlərdə xalqın dilinə müdrik bir hakim, onun yol göstərəni olub. Məsələ, bədii sözə hökmran olan Aşıq Ələsgər, poetik düşüncə nəhrinin ilahi suyundan içib, Tanrının söz vergisini almış, varlığını əbədiyyət ünvanında əridən nadir söz xiridarlarından biri idi. O, qeyri-adi fitri qabiliyyəti sayəsində yaratdığı müxtəlif şəkilli, müxtəlif məzmunlu sənət incilərində özünə məxsus bədii boyalarla ifadə etdiyi ümumbəşəri didaktik fikirləri ilə bu müqəddəs sənətin zirvəsinə yüksəlibdir. Gizlin sirin nahaq yerə, gizlədin haqdan cəda. Nalə çəkib ah edərsən, zan gedər zandan cəda. Ehtiqatla sidqi dillə çağır şahlar şahını. Nahaq işdi, diləşdilər insan, insandan cəda. İstəsən ki, Ələsgəri görəsən, Göyçə Mahalımdır Mahalım mənim yazan ustad 1821-ci ildə Göyçə Mahalının Ağkilsə kəndində, Al-Məmməd kişinin ailəsində doğulub. Uşaq yaşlarından Kərbəlayı Qurban adlı bir var əhlinin nökəri olub. Elə nökərçilik illərində könül dolusu dəli sevda ilə aşiq olsa da, sevgi kamına çatmayan Ələsgər sözdən, şiirdən kəm almağa üst tutub. Bəlkə də elə nakam sevdasına görə Tanrıdan onun əvəzinə yeni yetmə Ələsgərə, saza, sözə, tuş olmaq butası verilib. Saz söz arifinin bir də bəxti onda gətirir ki, o aşıqalı kimin samballı ustad aşığa tuş gəlir. Məhz sözünün təkrarsız ifaçılığa malik olması və aşıq alının yanında bu ulu sənəti dərindən mənimsəməsi onu zaman keçdikcə Dədə Ələsgər səviyyəsinə qaldırır. Aşıq Ələsgərin Dədə Ələsgərliyi, onun bu sənətə sadəcə çalıb oxumaq kimin yox, pürkəmal mərifət elmi kimin dəyər verməsindən və bunu əməlində də göstərməsindən bilinirdi. Aşıq olub diyar-diyar gəzənin əvvəl başda pürkəmalı gərəkdi. Oturub durmaqda ədəbin bilə, mərifət elmində dolu gərəkdi. Aşıq olub diyar-diyar oğlanınım, əvvəl başda pür kəmalı gərəkdir. Oturub durmaq da ədəbin bilə, oturub durmaq da ədəbin bilə, mərifət elmində doğru.
yaşı, marita terminde dolu çaraşı. Her yanı istesen bakan da göre, tarikatta bu dalı gerek, tarikatta bu sevdalı gerek, tarikatta bu sevdalı gerek, tarikatta bu sevdalı gerek. Uşaqlıq və yeniyetməlik illərini Ağkəsədə keçirən Aşıq Ələsgər xüsusi təhsil ala bilməmişdi. O, sənətin sirlərini kənd cəmaatının içində, el sənətkarlarının və əxsaqqallarının yanında öyrənmişdi. Hələ kiçik yaşlarından tez-tez müxtəlif məclislərə gedən Ələsgər, mollaların hədislərinə, dəvrişlərin nağıllarına, aşıqların dastanlarına həvəslə qulaq asır, güclü yaddaşı olduğundan eşitdiyi söhbətlərin hamısını hafizəsində saxlayır. Sonra heç bir çətinlik çəkmədən başqalarına danışırdı. Elə bu səbəbdən idi ki, xalq içərisindən çıxan ustad sənətkarın şeirlərində xalq deyim və duyumları özünə məxsus ifadə tərzi ilə dilə gəlir. Təsadüfi deyil ki, Aşıq Ələsgər yaradıcılığından sözülüb gələn bir çox ifadələr xalq arasında aforizmə, hikmətli deyimə çevrilərək əsrlərdən bəri yaşayıb və istifadə edilib. Can deməklə candan can əslik olmaz, məhəbbət artırar, mehriban eylər. Çor deməyin nəfi nədir dünyada, abad könlü yıxar, pərişan eylər. Yerin göyün ərşin kürsün insanı, hikmətin dəryası aynadan oldu, hikmətin dəryası aynadan oldu. Şeirin müəmması aynadan oldu, şeirin müəmması aynadan oldu, şeirin müəmması aynadan oldu. Aşıq Ələsgər yaradıcılığı hikmətlə nəfəs alan müdriklik xəzinəsidir. İrsi silinməz, tarixi yaddaş rəmzi kimin yaşayan Aşıq Ələsgərin yaradıcılığını əhatə edən qoşmaları, təcnisləri, divaniləri,
müxəmməsləri, gəraylıları, bağlamaları, həcvlər və hərbə zorbaları, deyişmələri, gəzəlləri, mərsiyə və dastan rəvayətləri heç də gəlişi, yaxud deyilişi gözəl sözlər kimi qəbul etmək əlbəttə düzgün olmaz. Çünki onun yaradıcılığının hər sözündə, hər cümləsində böyük hikmət, məna var. Davranış qaydaları, səadətə, xoşbəxtliyə çatmaq yolları, axsaqqala, qadına, böyüyə, hörmətə, sevgiyə, nigaha, ailə həyatına, kişilik, məğrurluq etalonlarına ciddi münasibət öz əksini tapıbdır. Görkəmli xalq şairi Məmməd Arazın sözləri ilə desək, Ələsgər sazı, Ələsgər sözü Azərbaycan xalqı üçün böyük bir ədəbiyyat universiteti rolunu oynamışdır. Kamil ustaddan dərs alan sənətkarın özü də ustad olaraq neçə-neçə şeirində Ulu Ozan aşıq dünyasının sirlərini öyrənmişdi. Bunu adım Ələsgərdir mərdi mərdanə, 12 şeirdim işlər hər yana deməklə də təsdiq edibdir. Digər yaradıcı ozanlardan fərqli olaraq da Ələsgər aşıq poeziyasında xüsusi iz açan, öz dövrünə də məlum olmayan şeir növlərini və Göyçə aşıq məktəbini yaradıbdır. Divani, Təcnis, Müxəmməz, Tərcübənd, Tərkibənd kimi şiir növlərini ədəbiyyata gətirən Aşıq Ələsgər eyni zamanda dodaq dəyməzləri, dil dönməzləri ilə də fikrini məharətlə ifadə edirdi. Ürəkdən yananın qadasını alım Cəfası vəfası büsal dəminlən Cəfası vəfası büsal dəminlən Can verən cananın qadasını alım Can verən cananın qadasını alım Mən alım, mən alım, mən alım Mən alım, mən alım, mən alım Can verən cananın qadasını alım Can verən cananın qadasını alım Mətanətli çəkin ona zəhməti Qardaş etibarı bacı ismeti Elə sədaqəti dosta hürməti Elə sədaqəti dosta hürməti Gözlüyən insanın qadasını alım Gözlüyən insanın qadasını alım Mən alım, mən alım, mən alım Mən alım, mən alım, mən alım Gözlüyən insanın qadasını alım Gözlüyən insanın qadasını alım Gözlüyən insanın qadasını mən alım Hər sənətkar öz dünyasını bir cür açır, bir cür tökür. Rəssam gördüyü mənzərəni rənglə çəkir, şair sözləri ilə vəsf edir. Aşıq Ələsgərin sözlə rəsm çəkməyi isə ilahi bir məharət, sözə zinət, zəmanə küləyinin poza bilmədiyi bir sənətdir. O bir söz sərrafı, söz vaqifi idi. Təbiəti qəlbən duyan, onun özünə məxsusluğunu böyük həssaslıqla dinləyicilərə duyuran sənətkarın bu mövzuda şiirləri maraqlıdır. Aşıq Ələsgərin dədəliyi yazı-pozu fəhmində yayılaraq seyrəngah kimi gözəlləşir. Dağ təpəsindəki qar xəstə üçün dərmana çevrilir. Axşam sabah keşmə sənin başına, bilirsən mi neçə canlar dolanır? Billur buxax, alma yanaq, ay qabaq, şahmar zülfü, pərişanlar dolanır. Durum dolanın başına, qaşı gözü qara ceyran. Saldın eşqin ataşına, eylə dərdə çara, ceyran. Söz eşidib, ərzim qansam,
Mən yanana sən də yansan, özün bir tülək tərlansan. Niyə uydun sana ceyran? Ələskərəm, aptal olam, eşkin girdabında qallam. Küstürmüşəm, könlün allam, yalvara yalvara ceyran. Təbiətə məxsus hər şey Ələsgər üçün qiymətli, əvəz olunmaz idi. Mahalının təbiəti qədər, oradakı bütün varlıqlar da onun üçün dəyərli idi. Elə buna görə də, gedirdim, gözlərim düşdü bulağa, ovçu bərəsində maralı gördüm. Yatır, inildəyir, durur, buylanır, bir neçə yerindən yaralı gördüm deyən şairin insanpərvərliyi belə misralanır. Təbib olsam, yaraların bağlaram, sinəm üstün düyünlərəm, dağlaram, Ələsgərəm, o səbəbdən ağlaram, anamı baladan aralı gördüm. Aşıq şairin dilinin rəvanlığı, oynaqlığı, sözlərinin musiqi köklü olması bəstəkarlarımızın da diqqətini çəkib. Bir sıra bəstəkarlar onun şeirləri əsasında çoxsaylı mahnılar bəstələyiblər. Bu nəğmələri tanınmış mühənilərimiz də məharətlə ifa ediblər. Ələsgər qurbandı aboyu minə, incidən bərcandı. Düzüb köksünə Ələsgər qurbandı aboyun minnə İncidən mərcandan Düzüb köksünə Hər sözünü görsə tez gələr dinlə Alim görsə gedib sazdal güllüm Alim görsə gedib sazdal güllüm Güllü, güllü, güllü Ay, məzəli Qoca yaşlarında Aşıq Ələsgərin həyatında bir neçə bədbəxt hadisə baş verdiyini yazan tədqiqatçılar bildirir ki, 1910 yaxud 1912-ci ildə onun xalası oğlu Molla Rəhim 28 illik sürgündən sonra qayıdıb Ağkilsəyə gəlir. Ələsgərin oğlu Bəşir bilmədən onu güllə ilə vurub öldürür. Bu hadisədən möhkəm təsirlənən Aşıq, nagah badı sərsər əsli üstümə, ömür bostanımın tağı kəsildi, öz əlimlə xəta dəydi özümə, Bədəndən qolumun sağı kəsildi, bəndi ilə başlanan qoşmasını yazır. 1915-ci ildə Aşığın həyatında daha kədərli bir hadisə baş verir. Qardaşı oğlu, həm də kürəkəni cavan yaşında vəfat edir. Bir il sonra oğlu Bəşir kəndin köfxasını güllə ilə vurub qaçır. Bundan ötürü Aşığın qardaşı Xəlili və ortancıl oğlu Əbülfəzi tuturlar. Bu hadisələr qoca Aşığın qəlbində dərin bir qüssə, qəm kədər əmələ gətirir. Onun sənətkar ürəyi elə tutulur ki, bir daha əlinə saz alıb çala bilmir. 1918-1919-cu illərdə daşnaqların türklərə qarşı törətdiyi qırğın nəticəsində Göyçə mahalının var-yoxu talanmış əhalisi öz dədə-baba yurdunu tərk edib başqa yerlərə köçməyə məcbur oldu. 2 ilə qədər Yanşaqda yaşayan Aşıq şair sonra Tərtərə köçür, bir neçə ayda orada qalır. Bu yerlərin hər birində Aşığı hörmətlə qarşılasalar da, Onun ürəyi, gözü Göyçədə idi. Qəlbi tez-tez qubarlanır, gözünü açıb gördüyü doğma yerlər, Murov, Muşov dağları, Qaçbulaq yaylaqları üçün darıxırdı. Nəhayət 1921-ci ildə o, Ağkilsəyə qayıdıb ömrünün son illərini doğma kəndində yaşayır. Ancaq onun çal-çağırlı günləri qurtarmışdı. Ömrünü toylarda, şadlıqlarda keçirən aşıq evdə oturmaqdan darıxır, qocalıqdan, xəstəlikdən şikayətlənirdi. O tez-tez keçmiş günləri xatırlayır, dünya, həyat barədə düşünüb kədərlənirdi. Mardan şirə çəkib, daşdan keçərdin. Dəryalardan ləli göfər seçərdin. Pərvazlanıb qafdan qafa uçardın, keçən günü yada sal, qoca bəxtim. Təqdir üçün yaxşı deyil bu adət. Gah çox sevir, gah eləyir xəcalət.
İgidlər at vermir, gözəllər xələt, gəlmir təmbəki ilə bal. Qoca bəxtim, 80-i, 90-ı ötübdü yaşım, qovğaya düşübdü bəlalı başım. Əzrail həmdəmim, məzar yoldaşım, daha köç təbilini çal, qoca bəxtim. Ələskər kəsilib səbri aramdan, oxluyubsan qanlar axır yaramdan. Sövdə qıl haqq ilə, əl çək aramdan, halaldan mətləbini al, qoca baxdım. Aşıq Ələsgər 1926-cı il mart ayının 7-sində doğulduğu kənddə Ağ Kilsə qəbirstanlığında dəfn olunur. Aşığın ölümündən sonra folklorçular onun əsərlərini toplayıb yazıya alır və nəşr etdirir. Aşıq Ələsgərin yaradıcılığına dövlət səviyyəsində də qiymət verilib. 1972-ci ildə Aşıq Ələsgərin anadan olmasının 150 illiyi Azərbaycanın hər yerində böyük təntənə ilə qeyd olunub. Bu münasibətlə Azərbaycan Elmlər Akademiyası tərəfindən onun əsərlərinin ikiciliklik elmi nəşrə hazırlanıb və çap etdirilir. Bugünə dək ustad sənətkarın yaradıcılığı haqqında elmi tədqiqat işləri yazılıb, rəssamlar tərəfindən portretlər işlənib. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli qərarı ilə Aşıq Ələsgər Azərbaycan Respublikasında əsərləri dövlət varidatı elan edilən müəlliflərin siyasına daxil edilibdir. ...1997-ci ildə ümumili lider Heydər Əliyevin sərəncamı ilə Aşıq Ələsgərin 175 illik yubileyi dövlət səliyyəsində qeyd olundu. Aşıq Ələsgərin 200 illik yubileyinin qeyd edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 18 fevral 2021-ci il tarixli sərəncamı və 2021-ci il noyabrın 30-da Bakı şəhərində Aşıq Ələsgərin abidəsinin ucaldılması haqqında sərəncamı, həmçinin Aşıq Ələsgərin 200 illik yubileyinə həsr olunmuş tədbirlər planının təsdiq edilməsi haqqında Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin sərəncamı da el sənətkarının irsinə göstərilən hər tərəfli dövlət qayğısının əyani göstəricisidir. 2021-ci ildə Naxçıvan Muxtar Respublikası Aşıqlar Birliyi üzvlərinin Aşıq Ələsgərin 200 illiyinə həsr olunan konserti ustadın irsinin yaşadılmasına töhfə oldu. Xalqımıza öz sazı və sözü ilə 80 ildən artıq ləyaqətlə xidmət edən Dədə Ələsgər yalnız qüdrətli bir şair aşıq kimi yox, ustad, ocaq, pir, bir övlüya kimi heykəlləşdi. O, özündən əvvəlki və sonraki klasikləri bir araya gətirən, birləşdirən sənət körpüsü idi. Məhz o körpüdə aşıq sənətinin dünəni, bugünü və sabahını görmək mümkündür. Gəz qadan alın.